2024-cü ilin yay mövsümünə hazırlıqla əlaqədar olaraq Bakı və Sumqayıt şəhərləri Respublikanın Lənkəran, Xaçmaz, Astara rayonları ərazisində yerləşən çimərliklərin santariya vəziyyətinin müayinəsi və dəniz suyunun keyfiyyət göstəricilərinin laborator tədqiqatının aparılması məqsədi ilə monitorinqlər həyata keçirilib. Laboratoriya müayinələrinin nəticələrinə əsasən bəzi çimərliklərdə dəniz suyunun fiziki, kimyəvi, bakterioloji göstəriciləri normal səviyyəsində olduğu aşkarlansa da, digərlərində isə bu əksinə olub. Monitorinqlərdən sonra Xəzər dənizinin bəzi ərazilərindən istifadəyə məhdudiyyət qoyulmasa da, çirklənmə prosesi gedən bölgələrdən istifadə tövsiyə edilməyib. Ümumiyyətlə, dənizdə insan orqanizminə zərər verə biləcək hansı bakteriyalar mövcuddur? Onlar insan bədənində daha çox hansı xəstəliklər törədə bilər? Mövzu ilə bağlı Yençağıza danışan Səhiyyə Nazirliyinin mütəxəssis eksperti həkim Zakir Quliyev deyib ki, dəniz suyunun çirkli olduğu bölgələrdə dənizdə istifadə insanlarda bir çox infeksion xəstəliklərə gətirib çıxara bilər. Havaların istiləməsi ilə birlikdə insanlar dənizə üz tuturlar və hər zaman gedərkən ilk düşünən sual budur. Hansı tərəfə müraciət etsinlər, hansı rənzin hansı hissəsində üzsünlər? İlk verdikləri sual budur. Əlbəttə ki, bunun səbəbi də budur ki, çünki çox təəssüflər olsun ki, Xəzər dənizinin bəzi hissələri və çirkilik faizi çox daha yüksəkdir. Bu da öz-özlüyündə insanlarda bəzi infeksion xəstəliklərin artmasını gətirib çıxarda bilər. Bu infeksion xəstəliklər nədir? Sidik yolu infeksiyaları ən çox gördüyümüz infeksiyalardandır. Əgər o suyun gözə təması nəticəsində gözün iltihabı, konjunktivit dediyimiz gözün iltihabı xəstəliklər artar. O suların mədə-bağırsaq sistemi, ağızdan mədə-bağırsaq sistemi getməz nəticəsində isə mədə-bağırsaq infeksiyalarının sayı kəskin şəkildə artar. Heç təsadüf deyil ki, dənizdən sonra bu dediyimiz şikayətlər tez-tez bizə müraciət olunur. Dediyimiz kimi, xüsusən qastrointestinal və mədə-bağırsaq şikayətləri, gözün iltihabı və sidik yolu infeksiyaları ən çox gördüyümüz problemlərdən bəzilərdir.